Muradné Dəniz Əsədova, Sabit Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun cinayət üzrə dindirilib. Bu barədə Lentaza müğənnisi özü məlumat verib. O qeyd edib ki, saxta halillik düzəltmək adı ilə vətəndaşlardan pul alması faktı üzrə istintağın suallarını cavablandırıb. Müğənninin sözlərinə görə, heç bir günahı olmadan Səlim Müslümovun işinə görə istintaqa cəlb edilib. Məni dələ düzlüqdə itam edirlər. Halbuki kəlimdə sübutlarım da var idi ki, işi görən Rauf Rüfət, Şahin və Eldəniz adlı həkimlər olub. Bildirdim ki, mənə qarşı itamlar yalan və böhtandır. Adını çəkdiyim həkimlər, tanıdığım adamlardan pulaalıblar. Mənə qarşı tamamlar sübuta yetirilmədi. 3 il bu işin üstündə vaxtımı aldılar. Çox çəkib vərtdilər. Həm mənəvi, həm maddi zərər vurdular deyə müğənnə bildirib.